Nasıl olsun değerli izleyiciler. Bizim bugünkü mövzumuz Ümumi Tarih 7. Sınıf ÇSG 5B varyantıdır. ÇSG 5 A varyantının izahını sizlere vermiştim. ÇSG 5'in B varyantını ise bugün elde edildim. Ve tapar tapmaz da sizler gördüğünüz gibi necə deyirlər, əlaqə saxladım. Yani ders üzerinden. Elə isə çox vaxt itirməyək. Bu testlərimiz çox asandı. Ona görə heç vaxt itirmədən 5 dəqiqənin 4 dəqiqənin içində izah eləyəcəyik. Deməli ilk sual belədir. Bizdən soruşur ki 13-cü əsrdə Avropanın ən məşhur yarmarkası təşkil olunmuşdu. Bildiyimiz kimi 13-cü əsrdə Avropada bir sıra dövlətlər Fransa, İtaliya, İngiltərə kimi belə deyək ki, güclü və inkişaf etmiş, yəni o dövr üçün inkişaf edən dövlətlər mövcud idi. Məhz bu ilk məşhur yarmarka ölkə olaraq Fransada təşkil olundu və Fransanın Şampan şəhərində təşkil olunmuşdu, Şampan şəhərində. Florensiya Medici ailəsindən məşhur idi. Milan və Londonda müəyyən Milan bildiyimiz kimi ticarətin əsas mənbəyi idi. London isə sonrakı dövrlərdə belə deyək ki, əsas inkişaf etmiş şəhərlərdən biri kimi təqdim olunacaq. Amma Şampan şəhəri ilk dəfə ən məşhur yarmarka təşkil orada təşkil olmuşdu. Yəni Şampan şəhəri bir də C variantı olmuş oldu. Sual 2. 1454-cü il 1054-cü ildə deyir nə baş vermişdi? Əlbəttə ki, Xristian kilsəsi iki yerə bölündü. Necə hansılar idi bunlar? Şərq kilsəsi və Qərb kilsəsi. Bir tərəfdə şərq olan Pravoslav kilsəsi, digər adı ilə bəzi hallarda protestant kilsəsi də deyilir. Digər qərb kilsəsi isə katolik kilsəsi. Deməli, katolik kilsəsi olmuşdur. Hətta belə deyək ki, bəzi hallarda qərb və şərq kilsələrinin bir sıra özəlliklərini bir-birlərindən fərqləndirirlər. Məsələn, bildiyimiz kimi şərq kilsəsinə Qərb kilsəsinə deyirdilər ki, ümum dünya kilsəsi, Şərq kilsəsinə də həqiqi din kilsəsi deyilirdi. Hətta Qərb kilsəsində əlbəttə ki, nə olacaq? Başçı Roma papası, Şərq kilsəsində də Konstantinopol patriarxı olmuşdu. Nəysə, bunu da belə dedik. Protestant kilsəsi yaranmışdır. Xeyr, protestant kilsəsi yaranmayıb. 14-cü yüzyıl onun adiyyatı deyil. Sonra, nədir bunun adı? Deməli, Venesiyada Dövlət Bankı yaradıldı. Söhbət ilk bankdan gedir. 1156-cı ildə İtaliyada yaranmış ilk bankı nəzərdə tutur. Bu ilk xaç yürüşü də deməli, əlbəttə ki, 1054-cü ilə aid deyil. Bildiyimiz kimi ilk xaç yürüşlərini kəndlilər başlatmışdı və bu 1096-cı ilin yazında baş vermişdi. Sual 3. Bu sual ümumiyyətlə çox qəliz sualdır, yəni səhv sualdır ümumiyyətlə. Deyir, özünü Papanın vassalı hesab edən ölkələrə aid deyil. Əslində, bu 4 ölkənin 4-ü də özünü vassalı hesab etmişdir. Hətta 3-cü İnnoçentinin bəzi hallarda Papa 3-cü İnnoçentini vassalı hesab elan etmişdir özlərini. Başlıqda isə deyirdilər ki, belə bir hissə var ki, Roma papası ilə hökmdarlar arasında münaqişə baş verirdi tez-tez, bunu bilirik. Və deyirdi, Roma papalarının ən qüdrətli dövrü 4-cü xaç yürüşünə başlıq edən 3-cü İnnoçentinin dövründə olmuşdu. Və orta əsrlərdə İsveç, İngiltərə, Danimarka və Boşa krallar da özünü Roma imperatoru, Roma papasını vasitəli hesab elan etmişdi. Yəni, burada doğru cavab yoxdur. Ümumiyyətlə, 3 yanlış sualdır, bunu da sizlərə qeyd edeyim. Sual 4. Dənizlər kraliçası adlanırdı. Dənizlər kraliçası əlbəttə ki, İtaliyanın ən inkişaf etmiş şəhəri olan Venesiya idi. Dənizlər kraliçası. Hətta 4-cü xaç yürüşündə nə edirlər? Deməli, 3-cü xaç yürüşündə əvvəlcə 1187-ci ildə Təbəriyyə gölü yaxınlığında xaçlılarla bildiyimiz kimi onlar Misirə keçirmək istəyəndə Səlahəddin Əyyubi Misir hökmdarı gəlir. Onları məğlub edir. Hətta Qüdsü dələ keçirmək istəyirlər. Müqəddəs şəhər geri qaytarmaq məqsədindən. Amma Səlahəddin Əyyubi buna imkan vermir. Sırf bundan etkilənənlər 3-cü xaç yürüşünə çıxırlar. Lakin yenə uğursuz olur. Bunda çünki geri qaytarmaq istəyirdilər Qüdsü. Amma 4-cü xaç yürüşündə bunlar tamam fərqli yol aldılar. Fələstinlə gəmi yoluna çıxış eləmək istəyirlər. Və oradan deyirlər ki, biz necə eləyəcəyik? Bunun üçün Bizansa yürüş eləmək istəyirlər. O zaman da Bizansla Venesiya arasında kəskin rəqabət vardı. Ona görə də Bizansın düşmənini istifadə edən xaçlılar Venesiyaya gedirlər və orada Venesiyanın gəmisindən istifadə edirlər. Və gəmi vasitəsindən
Bildiğimiz için onu Denizler Kraliçesiydi. Yani cami üzere, deniz üzere en cüzülü Venisya'ydı. Ve Venisyen camilerinden istifade edilerek Neyniler Bizans'a yürüyüş edildiler. 1204. yılda da Konstantinopol tutulur. 1261. yıla kadar da Latin İmperyası orada öz mevkiini tutur. 1261. yılda Gollular, Bizans İmperyası da müvəqqəti bərpa olunur. 250 təxmini ama yeniden öz qüdrətini bərpa eləyə bilmir. Neyse bu da belli. Doğru cevap Venesiya oldu. Florensiya, Milan, Genoa bunlar değil. Genoa ile bəli. Genoa Venesiya'nın rəqabət apara biləcək bir şehir idi. Ama yenə de Genoa ile Venesiya arasındaki mübarizədə Genoa məğlub olmuşdu. Sual 5. Xronoloji ardıcılığı müəyyən edin. Səlibçilər Konstantinopolu ələ keçirdi. Bu 4. Səlib yürüşüdür 1204. il. Səlibçilər Konstantinopoldan qovuldu 1261. Kastilya ve Aragon İspanya'ya birləşdi bu 1479. İspanya Granada'nı işğal etdi 1492'de. Onda deməli olacaq. Birinci Konstantinopol ələ keçirsinler sonra qovulsunlar. Düzdür mü? Sonra İspanya birləşsin, en sonunda Granada'nı işğal edersin. Doğru cevap belə sırayla 1, 2, 3, 4 olacaq. Sual 6. Aşağıdakılara aittir. Ərazisində Jacques Larisyan baş vermişdi. Ticarədi ilə Jacques Larisyan 1358-ci ildə baş vermişdi. 16-cı əsr əhalisinin sayına görə isə nədir? Deməli, Avropada birincidir. Bildiyimiz kimi, deməli, 1358-ci ildə sizlere dediğim Jacques Larisyan baş vermişdi. Bu Jacques Larisyanı digər üsyanlardan tamamilə demək olar ki, fərqlənirdi. Belə deyək ki, Jacklar üsyanında nə idi səbəb? İki səbəb vardı. Vergi və feodalların zülmü idi. Bir də ne dedilər? Müharibə baş vermişdi 100 illik müharibə çərçivəsində. Orada müharibənin ağır fəsadları vardı o. Ancaq Jacklar məğlub olur. Üsyanın məğlub olmasının səbəbi üsyançıların pis silahlanması, şəhərlərin üsyana qoşulmaması, kör təbii xarakter daşıması və s. Nəysə, söhbət əlbəttə ki, hardan gedəcək? Fransadan gedəcək. İngiltərədə o Talyusiyan olub 1381 qarışdırmayaq. İtaliya ilə İspanya əhalisinin sayına görə Avropada birinci deyildi. Söhbət Fransadan gedir. C variantı olmuş oldu. Sual 7. Yüzüllük müharibənin səbəblərinə aid deyil. BCD variantları bir dənə baxaq səbəbidir. Amma A variantı səbəbi deyil, nəticəsidir. Başa düşürsünüz? Bizdən səbəblərinə aid deyil, deyir. İngiliz kralının Fransa'da itirdiği torpaqları geri qaytarmaq. Biri buydu. İkincisi Flandriyanın zəngin sərvətləri var idi. İngiltərə olanı tutmaq istəyirdi. İkincisi budur. Üçüncüsü de İngiltərə kralının Fransa taxt adına olan yəni belə deyək ki, siyasi ehtirası, yəni çox istəyirdi Fransa taxtına olan iddiası buydu. Amma İngiltərənin tarixi məğlubiyyəti belə deyək ki, tarixi məğlubiyyəti bu nəticədə olur. Hətta sadəcə bizə də Kali limanı İngiltərədə qalır. Qalan bütün zonalar Fransa geri qaytarmış olur. Sual 7-ni də beləcə başa çatdırdıq. Sual 8. Sual 8 necədir? Deməli, doğru yanlış anlayışı seçərək tapşırığı yerinə yetirin. Yüzillik müharibədə yalnız Kali limanı fransızlardan, yalnız Kali limanı İngiltərədə qalmışdır. Bu doğrudur. Böyük coğrafi keşflərdən sonra Fransanın qərb rayonu mövqeyi azaldı. Əksinə, Fransanın qərb rayonları Fransanın ümumiyyətlə xəritəsini yuxarıdan aşağıya şaquli vəziyyətdə ikiyə bölün. Qərb şərq. Qərb zona sahilə düşəcək. Əlbəttə ki, Atlantik okeanı sahillərinə düşəcək. Və böyük coğrafi kəşflərdən biri nə idi? Ticarət Aralıq dənizi sahilindən okeanlara, xüsusilə Atlantik okeanına keçdi. Bu da yəni Fransanın qərb sərhədlərini, qərb rayonlarını mövqeyi azalmır. Əksinə bildiyimiz kimi nə olur? Yəni sırf olaraq Atlantik okeanı sahilində olduğu üçün inkişaf etməli idi. Burada deyir mövqeyi azalıb, bu yanlışdır. 1588-ci ildə Lamanş döyüşündən sonra dənizlərdə hökmranlıq İspaniyanın əlinə keçdi. Xeyr. 1588-ci ildə baş vermiş Lamanş boğazı döyüşündə nə olur? Əlbəttə ki, İngiltərə məğlub edilməz armadanı məğlubiyyətə uğradır və 16-cı əsrdən belə deyək, 19-cu əsrə qədər də nə olur? Əlbəttə ki, əsas dəniz ölkəsi olur. Sual, yəni 4-cüsünü deyir, 16-cı əsrdə İngiltərədə çəpərləmər dövrü kimi xarakterizə olmuşdur. Bəli, çəpərləmələr dövrü kimi xarakterizə olmuşdur. Səbəbi isə orada manufakturaların yenicə yaranması idi və burada ilk torpaq sahibləri kəndlilərin torpaqlarını da ələ keçirirdilər. Bunu da beləcə yadında saxlayın. Birinci Yezavetan dövrü İngiltərədə qızıl dövrü kimi adlanır. Bəli, qonun 45 illik hakimiyyəti bildiyimiz kimi. Özü də ki, belə deyək ki, 8-ci Henrikin qızı idi. 8-ci Henrik 1509-1547-ci illərdə hakimiyyətdə olur.
Ondan sonra da onun kızı 11 biraz mübarizel olur ve başkaları hakim edeceğidir. Sonra 10 kızı hakim edeceğidir. Yezabita 1558 1603 yılda. 10 üstü kutundan da 10 hakimiyetin getmesinden de Tudorlar sülalesi dağılır. Ve ondan sonra hakimiyette Stuartlar sülalesi gelir. Birinci Yakov Stuart 1603 1625. Seçim simte keçeceksiniz. Neyse bunu da belə dedim. Birinci Yezabita'nı da dedim. Beləklə 2-3 yanlışdı, 1-4-5 doğru oldu. Sual 9. Uyğun variantı müəyyən edin. Yəni burada ABC variantlarından birini seçəcəyik sadəcə. Doğrudur deyir. Baxaq A variantı doğrudur mu? 4-cü səlib yürüşünə məqsəd müqəddəs şəhər geri qaytarmaq idi. Xeyr. Söhbət 3-cü səlib yürüşünə gedirdi. Bunun da səbəbi nə idi? 1187-ci ildə Təbəriyyə döyüşündə, Təbəriyyə Gürcüstanında döyüşdə nə edirlər? Deməli, Səlahəddin Əyyubiyə məğlub olurlar. Səlahəddin Əyyubi də Qudsu onlardan azad edir. Bunlar da deyir ki, biz kafirlərə Qudsu verdik, xristiyanlar, da, yəni səlibçilər. Deyir, tezcənə gedib müsəlmanlardan həmin oranı azad eləməliyik. Və 3-cü səlib yürüşünə başlayırlar, amma yenidən məğlubiyyətə düçar olurlar. Sadəcə 4-cü səlib yürüşündə Konstantinopolca ələ keçirirlər, Fisio gedir. A variantı yanlışdır. Bizdən deyir A doğrudur. Xeyr, doğru deyil. B-yə bax. İlk xəst yürüşünü sadə kəndlilər başlatdılar. Bəli, 1096-cı ilin yazında. Doğru cavab B variantıdır. Yəni, doğru cavab B variantıdır. Yanlışdır deyir. A-nın yanlışına baxaq. Bidətçilərə qarşı mübarizə üçün inkvizisiya məhkəməsi yarandı. Bu düzdür. Çünki Roma papası bidətçilərə qarşı inkvizisiya məhkəməsi yaratmışdı. Və deyirdi ki, onlar dindən dönükdülər, ona görə onlar ya öldürülməli, ya da ki, belə deyək ki, buradan kənarlaşdırılmalıdır da. B variantı da deyir, Navar arası İspanya və Fransa arasında bölüşdürüldü, bu da düzdür. Bizdən deyir, bizə isə deyir, yanlışdır. Yanlışda olan AB variantlarını götürmürük, doğruda olan AB variantlarından isə yalnız B variantı uyğun gəldi. Bu da belə. Sual 10. Mətnlə bağlı tapşırıqları yerinə yetirin. Xalqların böyük köçü dövründə Alman tayfalarından Anglar və Sakslar Britaniya adalarında məskunlaşdılar. Onların yerli keltlərlə qaynayıb qarışması nəticəsində İngilis xalqı yarandı. Britaniya adalarında feodal münasibətlər 7-ci əsrdə meydana gəldi. Lakin bu münasibətlər möhkəm deyildi. Tez-tez bildiyimiz kimi nə edir? Yaranır, yenidən bəzi hallarda qul əməyinə qədər keçirdi. Lakin bu münasibətlər möhkəm olmasa belə 1066-cı ildə Fransanın Normandiya vilayətinin hersoqu Wilhelm, buna 1-ci Wilhelm və yaxud Fatih Wilhelm də deyirlər, Britaniya adalarını ordu çıxartdı. Nöqtə nöqtə adlı yerdə şiddətli döyüş baş verdi. Normandiya cəngavərləri ilə İngiliz qoşununu mühasirə alıb məğlubiyyətə uğratdı. İndi baxıb görək nə deyir. Tarixi biliklərinizə görə bəhs olunan döyüş hansıdır? Söhbət 1066-cı ildə hansı döyüşdən gedir? Hastings döyüşündən gedir və döyüşdə nə edir? Fatih Wilhelm qələbə çalmış olur. Bunu da beləcə yadımızda saxlayaq. Sonrakı sual nədir? Tarixi biliklərinizə əsasən, deməli, Wilhelm, üzr istəyirəm, necədir? Bəli, birinci Wilhelm gördüyü tədbirləri müəyyən edək. Bildiyimiz kimi, birinci Wilhelm nə edir? Əvvəlcə yeni vergi sistemi yaradır. Töycü və ruhanilər üçün onda ruhanilər üçün bildiyimiz kimi ödənilən bir vergi var idi, ən ağır vergi. Məsələn, o vergi sistemini yaradır. Sonra Anglo-Saks sadəcanlarının torpaqlarını müsadə edir, 7-də birini də özünə götürür. Sonra kralın vasallarıdır. Sonra hətta onların vasallara krala sədaqət and içməli, sonra hərbi xidmət keçməli, torpağa varis olanda vergi ödəməli idi və s. və s. Bu arada bir şey də deyim, yadımızdan çıxmamış. 1086-cı ildə İngiltərə əhalisini və onların əmlaklarını siyahıya aldırmışdı. Bunu da yadımızdan çıxartmamış. Ona görə də nə olur? Azad kəndlilərin böyük bir qismi təhkimli kəndlilərə çevrilir. Başa düşdükmü? Başa düşdük. Hətta bunu bəzi hallarda bu siyahıya almanı qiyamət kitabı olaraq da adlandırırdılar. Sonuncu sual, üçüncü. Tarixi biliklərinizə əsasən ilk qanunverici orqan nə vaxt yaranmışdı? Qanunverici orqan deyirsə, ağlınıza nə gəlir? Əlbəttə ki, parlament gəlir. Parlament müxtəlif cürdür. Azərbaycanda Milli Məclis adlanır, ABŞ-da Konqres adlanır və s. və s. İsrail Knesset adlanır, Westminster Sarayı adlanır, Böyük Britaniyada və s. və s. Deməli, nə olur? Parlamentdir. İlk parlament İngiltərədə yaradılıb, özü də 1265-ci ildə. Beləliklə, testimizin zamanı beləcə başa çatdırdıq. Ümidvaram ki, bəyənmiş olarsınız. Tamamilə açıq-açıq sizləri izah eləməyə çalışdım. Ona görə də ümidvaram bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gəlin testlərimizin zamanında görüşmək ümidi ilə. Və sonda dəstək məqsədindən rica edirəm.
Kanalımıza abone olun ve videolarımızı beğenin. Şerh yazmayı da unutmayın ki videolarımız daha çok insana çatsın. Yoksa belə deyək ki, videolarımızı YouTube o kadar da önermir. Çünkü əziyyətimizin də karşılığını almaq istəyir əlbəttə. Sağ olun, özünüzə yaxşı baxın.